Salam, ben Elim Məmmədli. Əvvəlki danışıqlarımdan bildiyiniz kimi mən bu kursu təhsil almışam. İmtihanı verdikdən sonra Çanakkale 18 Mart Üniversitesi'ndən və onunla yanaşı diğer üniversitelerden de kabul almışam. En sonunda seçimim Çanakkale 18 Mart Üniversitesi diş həkimliyi ixtisası olub. O üniversiteye gittikten sonra daha farklı şeyler gördüm. Hamının danışıldığı şeylerden farklı şeyler gördüm. İlk önce tövsiyem, bu ilk uşaqları tövsiyem qabağda məqsəd qoyub məqsədinə göre çalışmalıdır. Çünkü bazı insanlar görürüm orada. Məsələn, başka bir məqsədi var, gəlir diş həkimliyi oxuyur, ama oxuyarken heç bir istək olmadan oxuyur. İstək olmadan oxuyanda da ki, avtomatik olarak oxuma istək olmuyor insanın içinde, imtihanlar keçə bilmir. Ona göre yeniden oxuyur. En sonunda isə üniversiteyi dayandırır, Azərbaycanda perevod istəyir ya başka ixtisas istəyir. Yani özünə pis etmiş olur. Ona göre de hamı öz məqsədinə göre çalışmalıdır. Gələcəkdə özünü harada görürsə ona göre çalışmalıdır. Əvvəl düşünürdüm ki, oraya çox alışa bilmərəm. Başka ölkədə, başka şəhərdə. Ama getdikdən sonra gördüm ki, insanlar istiqanlıdır. Türkiyədə insanlar hamı yaxşı baxır Azərbaycanlılara. Müəllimlər istiqanlıdır. Müəllimlər dərs oxumağa kömək eləyir Azərbaycanlı tələbələrə. Yani qorxulası bir şey yoktu, sadece insan imtihan vermeden qabağda necə olduğu kimi çalışma isteği varsa özünün yine de çalışma isteği olacak ixtisas seçmeli. Olması dediğim kimi her şey için yaxşı gelmir. Bu kadar. Hamıya uğurlar arzulayıram öndeki imtihanlarda. İnşallah hamımız için, hamının öz istediği ixtisası kabul olur, hamımız için yaxşı olur.